Salam əziz izləyicilərim, hoş gördük hər birinizi. Bugünlərim mən çox dadlı, çox ləzzətli lavaş arası yemək hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün 4 ədəd kartofu xırda kub şəklində doğrayıram. Doğradığım kartofları qazanın içərisinə əlavə edəcəm. Üstünə çıxacaq qədər su əlavə edib qaynamağa qoyuram. Bir ədəd soğanı xırda kub şəklində doğrayıram. Doğradığım soğanları tavanın içərisinə əlavə edirəm. Və 3 ədəd rəngli biberi xırda kub şəklində doğrayıram. Artıq biberləri doğrayıb bitirdim. İndi isə bir ədəd toyuğun sinə ətini nazik dilimlər halında doğrayıram. Toyuq ətində doğrayıb bitirdim. Kartofum da qaynayıb, yumuşalmağa başlayıbdır. İndi isə soğanını qovurmağa başlayıram. Soğanları qovurmaq üçün bitki yağından istifadə edirəm. Bir qədər bitki yağı əlavə edib qovurmağa başlayıram.
Artıq soğanlar qovrulmağa başlayıb. İndi isə doğradığım toyuq ətini əlavə edib qarışdırıram. Soğanla toyuq əti birlikdə 2 dəqiqə qovrulduqdan sonra doğradığım biberləri əlavə edirəm. Biberləri əlavə etdikdən sonra 1 çay qaşığı duz, yarım çay qaşığı da qara istiliyot əlavə edib qarışdıracağım. 5 dəqiqə qovrulduqdan sonra ocaqla götürəcəm. Artıq kartoflar bişibdir. Kartofları suyunu süzüb bir qabın içərisinə əlavə edirəm və üstünə 1 çay qaşığı duz, yarım çay qaşığı qədərilə də qara istiliyot əlavə edib əzəcəm. Kartofu yaxşı əzib bitirdim. İndi isə qovurduğum yeməyi də kartofun üzərinə əlavə edib qarışdıracağım. Yaxşı qarışdırıb bitirdim. İndi isə 4-5 saat keşnişi xırda şəkildə doğrayıram. Xırda doğradığım keşnişi də hazırladığım yeməyin içərisinə əlavə edib qarışdıracağım. Yaxşı qarışdırıb bitirdim. İndi isə kiçik ölçülü yuxalardan istifadə edirəm. Rəndədən keçirdiyim Holland pendirini yuxanın bir kənarına əlavə edirəm və bir dolu yemək qaşığı kartof pürəsi əlavə edib qaşıqla bir tərəfinə yayacağım. İçliyi yayıb bitirdikdən sonra yenidən Holland pendirini üstünə əlavə edib kənarındakı yuxanı üstünə qatlayacağım. Artıq hazırdır. İndi isə öncədən isitdiyim tavanın içərisinə çox az yağ əlavə edib hər iki üzünü qızardacağım. Bir tərəfi qızarıbdır. İndi isə digər tərəfinə çevirirəm. Digər üzü də qızarıbdır. İndi isə ocaqdan götürürəm. Və artıq mənim yeməyim hazırdır. Çox gözəl, çox möhtəşəm alındı. Hazırlayacaq olanlara öncədən nuş olsun deyirəm. Və kanalıma hələ də abunə deyilsinizsə, abunə olun. Və zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Və videolarımı bəyənibsizsə, bəyənmə işarəsinə toxunub like edin və videolarımı yaxınlarınızda paylaşın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.